var ki göyde bulut tutulur. Ha? Yağış yağacak, tükü de tərpənmir. Ama el adamlar var ki ürəyi tutulur. Ne var göyde bulut gəlib, bu saat yağış yağacak. Adamlar müxtəlifdirlər. Xasiyyətlər müxtəlif, münasibatlar da müxtəlif. Yaşamaq üçün mən elə gəlir ki, bir qədər bu hissiyatlardan uzaq olmaq lazımdır. Uzaq olmayan adama həyatda yaşamaq çətindir. Bax, məsələ mənim kimi adamlara. Mənə hər şey təsir edir, hər şey təsir edir. Məni qınamaq da olmaz. Mən neyim, məndən asılıdır. Əslində elə mən bax beləyəm. Mənim anam uşaqlarını qabağına qoyardı, qonşularımız gələndə. Şəkil əhcəsi ilə deyirdi ki, bax, bu mənim qızım Zümrüd filoloji elmlər namizədidir. Universitetdə dərs deyir, əla dişi. İkinci qızım İsmət həkimdir, o da yaxşıdır. Tofiq də deyirdi, çaq-çuq eləyirdi. Nəriman kino studiyada işləyir. Qaldı ki, ha bu mənim Şəfiqə qızım. Əlləri ilə çalıb, əyağı ilə deyir, oynayır, artist olacaq. Biz uşaqlıqda çox vaxtımızı tanışlarımız gildə bizə ona da keçirmişik. Hamı yığışırmış həyətə, amma o bizə ona da ki, evdə uzun koridor varmış, koridor. Mən bu koridorda oxuya-oxuya, atdana-atdana koridorun başına gedirmişəm, əyağına ged, adam yorulmazmış cavanlıqda da. Böyük bacım Zümrütgildə yığışardılar bütün yazıçılar, öz arvadlarını. Mən çalardım. Hamısı deyirdi ki, Şəfiqədən gələcəkdə bir şey olacaq. Günlərin bir günündə Mirzə İbrahimov zəng elədi Üzeyrə. Məni Üzeyrin yanına apardılar. Üzeyr çox bəyəndi məni. Mənə Üzeyr müəllim həmişə qoçaq qız deyərdi. Qoçaq qız. Biraz doğrudan da yaradıcılıqda qoçaq, amma həyatda mən qoçaq da öləm, məni balaca uşaq da. O qədər ürəyim sadədir ki, balaca uşaq da məni alladar. Amma o qədər, məsələ, Üzeyr müəllim mənim xasiyyətimə bələdiydi. Mənə həmişə deyərdi ki, Şəfiqə, sənə həyatda yaşamaq çətin olacaq. Biraz dəyişir, biraz belə mətin ol, biraz qüvvətli ol, öz-özüvə inan. Bir günləri qələt elədim, mən nə bilim ki, bunun acığı tutar. Gəldi sinifə, Üzeyr biraz dərsə gecikmiş. Dedim, ay müəllim, rəngiz necə saralıb? Bir acığı tutdu, qızlar hamısı başlarını aşağı saldılar ki, bu saat köbütləyəcək Şəfiqəni. Heç nə mənə demədi, amma oturdu başını belə aşağı saldı. Dedi, Şəfiqə düz deyirdi, mən xəstəyim, durun dağılışın, büyüməyə, dəst keçməyə halım yoxdur. İlk dəfə mən kolxoz qızları haqqında mahnı yazmışdım. Apardım Zeyr müəllimin sinifinə. Zeyr müəllim çox bəyəndi. Amma bir-iki yerdə, ki, axı bizdə musiqidə sağ əl var, sol əl var. Bu sol əl həmahəkləşməlidir sağ əldəki melodiyayla. Mənə dedi ki, burada xaric səslənir, götdü, düzətdi. Öz dəsti xətti ilə bu, mən sizə 43-cü ildən danışıram. 1943-cü ildə düzətdi. Sonra mən bu bildir yox inşil arxivimi düzəldəndə, belə ki, düzəldəndə əlimə keçdi, elə kövrəldim, elə kövrəldim. Bütün tarmar oldum.
yüzükten övseler, akar bulam akar bulam. Boynu bükükten övseler, akar bulam akar bulam. Ah ah akar bulam, ah ah akar bulam. Ben opera yazdım, yazacağımı gözlemirdiler. Ben bazı kalem yoldaşlarıma da hoş gelmirdi bu. Mən hiss elirdim, məni belə ələ salan kimi olurdular, bax, Şəfiqə opera yazır. Sonra elə ki, mən operanı işləyirdim, mən bir-iki dəfə dedim ki, gəlsənə, mən bunu öz qələm yoldaşlarımdan göstərim. Arif Məlikovun, Allah ona kömək olsun, yaxşı olanların biridir. Mən ona apardım, operamı göstərdim. Gəldim Bəstəkarlar İttifaqına, Tofiq Quliyevi qapını döydüm, Tofiq müəllim açdırdı qapını, gəldim. Qabağına qoydum klaviri. Bütün operamışı hazır idi klavirdə. Bax, deyir, bu nədir? Deyirəm ki, opera. Tofiq Quliyev dedi, nə? Opera? Elə baxdı mənə, nə danışırsan? Aa, Şəfiqə doğrudan bu operadır. Neçə musiqi nömrələrini öz hörmətli qələm yoldaşım Arif Məlikova göstərdim. Arif Məlikovma bir-iki yerdə düzəlişlər dedi elə, kömək elədi mənə. Sonralardan mən o qədər alüdə oldum ki, elə müstəqil onu işlədim. Əlbəttə, opera janrı musiqinin ən mürəkkəb sintetik janrıdır. Ancaq görürsünüz, mən qorxmadım. Mən gəldim operanın ictimai baxışına. Operamı çalırdı Çingiz Sadıxov, gözəl piyanistdir. Mən özümdə ifa edirdim operanı. Hər adam buna gedə bilməz. Gör nə qədər mən özümdə qüvvət hiss edirdim. Cavanlıqdır da. Xanım da yerində xan kimi oxuyurdum. Vəzirin yerinə də vəzir kimi oxuyurdum. Gülbaharın mahnılarını özüm oxuyurdum. O Çingiz Sadıxov da əla çalırdı. Mən o ictimai baxışa içəri girəndə otağa daxil olanda orada gördüm ki, oturub Hökümət Sultanı var. Allah rəhmət eləsin. Bir də Xalidə Hasılova. Məhtəl qaldım, dedim ki, ürəyimdə ağabıları mən çağırmamışam, bunlar nəcəb. Onlar özləri dedilər ki, Şəfiqə, gəlmişik səni kişiləri yeməsin, səni müdafiə eləməyə gəlmişik. Xalq, xalq deyil, mən qurban olum öz xalqıma. Elə bu premyera günü zal dolu idi, hətta içəriyə bilet tapıb, bilet tapmayanlar da vardı, qalmışdılar bayırda. Mən qapçı qadına yalvardım ki, mən çıxmışam, baxam. Hamısı deyir, Şəfiqə xanım, bilet yoxdur, bilet. Yalvardım qapçıya ki, nə olar bunlar burada? Dedi, Şəfiqə xanım, pazarını gəlib, deyir ki, bu saat opera dağılacaq. Olmaz, amfiteatrda hamı əyaq üstə duranlar da var. Adam doludur, Şəfiqə xanım, olmaz, olmaz, mən qoymadılar, onları mən içəri salıb. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Opera yazdığım vaxtlar, operam tamaşaya qoyulan vaxtlar, mən özümü dünyanın ən xoşbaxtı hesab edirdim.
Bu sənətdə həmişə mən efirdən demişəm, Məhsətinin bir rivayəsi yadımdan çıxmır. Deyir, başından keçənin yoludur bu yol. Bu yolda can verməsən, gəlmə. Sizə bir dənə şey etiraf eləyim. Mənim xalqıma çox böyük məhəbbətim var. Onlar da məni çox sevirlər. Siz mənlə çıxın xalqın arasına. Görün, xalq mənim üçün nə eləyir. Mən bununla fəxr eləyirəm. Mən düzünü deyirəm ki, mən elə bir qadın olmamışam həyatda. Bütün həyatımı, gözəlliyimi, cavanlığımı mən bax bu sənətə həsr eləmişəm. Həm də əziz oğluma həsr eləmişəm. Oğlumun atası məni başa düşmürdü. Ya ailə, ya sənət. İkisi bir yerdə tutur deyən adam, o belə yarımçıq bəstəkardır. Tam mənasıyla özü sənətə həsr eləmək üçün gərək tənha olasan. Mən seçdim. Tənhalıq məni yazdırdı. Bax, məsələn, mənim Gülyanaq oxuyur, mənim mahnım var. Anaları təklənməyə qoymayın. Bir tənha ana gördüm. Dərdəymişdi belini. Ayrılığın illəri ağartmışdı telini. O mənəm, mən özüm haqqında onu, o mahnını yazmışım. Aygün poemasında Aygünün sözlərini mənə üçə xatırlayıram. Deyir, doğrudur, insanlar mənə əl çalır, ancaq saadətim yarımçıq qalır. Həqiqətən, yarımçıq saadət lazımdır. Saadət, əsl, tam saadət mən özümü yaradıcılıqda tapdım. Oyan, oyan, dam ulduzum, gəl gecənin bağrına yar, gəl gecənin bağrına yar. Allahımdan razıyam ki, mən sənətdə hər şeyə nail olmuşam. Amma əlbəttə mənim sınıqlıqlarım da var. Amma sənətdə mən əsl sənət yolunu seçdiyim üçün sənətdə nail olmuşam öz istədiklərimə. O mənə ruh verir. Ruh verir. Mən televizordan öz mahnımı eşidəndə, özüm haqqında söz söylənəndə siz bilirsiniz, uşaq kimi kövrəlirəm. Gəl ey səhər, gəl ey səhər. Sandırdı həyat məni, kədərimi gəl al məndən. Qaytar mənə ümidimi, qaytar. Gəl ey səhər. Məni xalqla bağlayan budur. Hələ ki sözümə baxır, sağ olsun. Piyanosuz mən yazmasam yaşaya bilmərəm. Ölərəm. Allah məndən nəyə alırsa bir gözlərimə almasın, bir də piyanon əlimdən almasın. Hələ bundan əvvəl də piyanom var idi. Maddi vəziyyətim çətin olduğundan o piyanomu ata-babadan qalmış piyanomu satdım. Sonradan mən bunu almışam. Bu məndə bir azından 50 dolar atmışam, nə bilim, huşum yoxdur, qocalmışam. Ölənə qədər istəməzdim əlimdən qələmim düşsün. Hələ ki piyano mənim sözümə baxır. Soranı deyə bilmərəm, o da Allahın işidir. Thank you.
Yine sensiz bu akşam gül kaçıp gözümde. Seni deyip durmuşam haberin yok özümde. Benim hayatımda siz diyen elə fərəhli anlarım çox azdır. Mən istərdim analar xoşbaxt olsunlar öz balalarından. Mən Allahıma yalvarıram ki, Allah bütün balaları saxlasın. İçində mənim də balamı saxlasın. Mən taleyimi saxlasın. Həyat sən nəşirinsən. Mən şəxsən özüm deyirəm ki, mənim meydim ortalıqda olanda mütləq o qazetdə qurun, o mahnını çaldırın. O mənim müqəddəs arzumdur. Həyat deyir, sən nəşirinsən. Kim səndən doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı, səndən doymaq olarmı? Həyat qışın da şirin, həyat yazın da şirin. Səndən doymaq olarmı, səndən doymaq olarmı? Mən həyatımın ən ağır dəqiqələrində magnitofonumda qururam o həyat sən nəşirinsən mahnısını. Bir qədər mənə elə bil ki, həyat gəlir, yaşamaq həvəsi gəlir. Amma yaşa dolanda adam daha kövrəli olur. Elə mənə deyirlər ki, şən əhvalı ruhiyyəli mahnım var. Deyirəm, abala, mən lirik bəstəkarım. Məndən oynaq mahnını gözləmək çətin məsələdir. Çünki ürəkdən gəlməlidir da, ürəkdən gəlməlidir. O ürəkdən məndə elə şən əhvalı ruhiyyə yoxdur. Həyat sevincin qədər əzabın da şirindir. Səni mən alandıran o keşməkeşlərindir. Elə adamlar olur ki, məni cəmiyyət içində görürlər. Heç tanımıram, öpüb qucaqlayırlar, deyirlər, Şəfiqə xanım, mən sizin laylayızla böyümüşəm. Mehriban ola, mehriban ola, Mehriban olağı, mən bilirsiniz onun nə tər oldu yazdım. Neçə il bundan əvvəl yazmışam, yadımda da öyle idi. Mən bir yerə getmişdim, gördüm qonşular dalaşırlar. İki qadın dalaşır, ömründə mən görməmişəm belə şey. Bunlar daha nə tər bir-birlərinə nələr deyirlər. Öldürürlər bir-birlərini. Üstündən bir neçə gün keçəndən sonra elə konsertdə gördüm ki, yer üstündə iki nəfər dalaşır. O deyir ki, sən mənim yerimdə oturmuşsan, dur ayağa, tamaşa da gedirik. Amma gözdə işıq yansın, durar da. Bunlar nətəri dalaşırlar. Ona görə belə şeyləri çox gördüyüm üçün deyirdim ki, qoy bir Mehriban olaq mahnısı yazım. Mehriban olaq mahnısı yazdım. Yine de hele sen diyen mehribançılık yok. Aslında öyle ben bak beliyim. Bak ben Şefiqe beliyim. Mene
bir hadisə söylə. Mən o hadisədən sarsılım. Elə özümdən də bəzən olur ki, asılı olmayaraq kövrəlirəm. Göz yaşları məni boğur. Doğrudan da mı siz hiss eləmirsiniz nə qədər mənim lirik qəmli mahnılarım var. Onların hamısını da mən ürəkdən yazmışam. Gəl ey səhər, gəl ey səhər. Usandırdı həyat məni, usandırdı həyat məni. Gəl ey səhər, gəl ey səhər. Usandırdı həyat məni, usandırdı həyat məni.